İkinci qrup əlil Ağstafa rayon sakini Prezident və Mehriban Əliyeva şikayət ünvanlayıb. Onun sözlərinə görə 6 ildir ev növbəsində olsa da əlaqədar qurumlar onu get-gedə salaraq heç bir köməklik göstərmirlər. Mən Ağstafa rayon sakini rayon icra hakimiyyətindən şikayətimi bildirirəm. Şikayətçiyəm. Prezident İlham Əliyevə və Mehriban xanıma. Xahiş edirəm mənim işimə baxılsın. Biz 6 ildir ki icra hakimiyyətinə ayaq döyürük. Heç bir köməklik olunmur. Əsgərlikdən gələndən 6 ildir ki ağır ürək əməliyyatı keçirmişəm. Pul çatmadığına görə evi satdıq, mənim əməliyyatıma verdik. İndi isə bir sığınacaq mənzil barəsində müraciət edirik. Bizə eyni söz, eyni söz deyirlər. Heç bir köməklik olmur 6 ildə. Dəfələrlə Mehriban xanıma, prezidentimizə məktub yazmışıq. Deyilib ki, məktub dərziyə səsən, bunun işinə baxılsın. Bunlar baxmır işimə. Deyirlər, gedin, hara şikayət edin, siz eləyin. Sizə veriləsi nə evimiz var, nə sığınacağımız var, heç nəyimiz yoxdur. Bu rayonu alıblar əllərinə. Rayonun yiyəsi bunlardır, kimdir, mən bilmirəm. İndi mən üzümü tuturam prezidentimizə və Mehriban xanımına. Xahiş edirəm, mənim işimə baxılsın. İkinci qrup əlilər. Budurmu əlilə qarşı, vətəndaşa qarşı hörmətləri? Haqsızlıq edirlər. Mənim haqqım, hüququm tapdalanır. 6 ildir bizə deyirlər gözlə. 6 ildə evlərdə tikildi, söküləndə oldu, heç yerdən verilmədi. Çoxlarına verildi, qaçqınlara verildi, şəhid ailələrinə verildi. Yaxşı, mənə niyə verilmədi? Mən də çöldə qalmışam axı. Mən də cavan insanam. Axı, mən də bir gün sabah ailə həyatı qurmaq istəyirəm. Niyə baxmırlar, niyə haqqımı, hüququmu mən tələb edə bilmirəm? Bundan qabaqki icra başçısı da eyni sözü, eyni sözü. İndi bu yeni təyin olunmuş icra başçısı da bu da həmən eyni sözü deyir. Vermirlər. Bizə heç bir köməkdarlıq olunmur. Nəyə görə? Mən üçün məcbur olub başqa dövlətə keçmək istəyirəm. Başqa dövlətdən köməklik mi istəyim? Nəyə görə? Axı mən də bu torpaq üçün, bu vətən üçün can qoymuşam. Xidmət eləmişəm. Evin də tək oğlu. Özüm də kəşfiyyatda xidmət eləmişəm. Budumu hörmətləri? Budumu vətəndaşa qarşı davranışları, niyə baxmırlar, niyə mənə bir sığınacaq vermirlər ki, mən özüm öz başımı dolandırım. Özüm özümü bitəri o verilən pensiya ilə özümü təmin edeyim. Xahiş edirəm, mənim işimə baxılsın. Mehriban xanımdan və prezidentimdən köməkdarlıq istəyirəm. Mənim səsimə səs verilsin. Çünki mən bezmişəm, artıq məni bu icra hakimiyyəti o dərəcəyə gətirib ki, mən ucu bezmişəm hər şeydən. Nəyə görə? Niyə baxılmır bizim işimizə? Bir sığınacaq nədir? Onu mənə verəmədilər, tapmadılar ki, mən özümü idarə edəyəm, dolanam. Amma çoxlarına verildi. İzdaniyalarda tikildi, mənzillərdə verildi. Nəyə görə? Cənab prezidentimiz imzaladığı sərəncama görə niyə riayət eləmirlər? Niyə əlillərə qarşı belə davranırlar? Niyə baxmırlar işimizə? Mən sadəcə heç bir şey istəmirəm. Haqqımı, hüququmu tələb edirəm. Bu torpaq üçün, bu vətən üçün can qoymuşam. Cənə də hazıram canımı qoymağa. Bu canımla, ağır ürək əməliyyatından keçirmişəm. Sığınacağım yox. Hal-hazırda mən demək olar ki, çöldə qalıram. Yoxdur, vermirlər. Nəyə görə mənə sığınacaq verilmir? Mən artıq bezmişəm. O həddə çatmışam ki, mən. Bunlar, mən çatmamışam. Bunlar məni o həddə çatdırıb ki, mən gedəm hansısa ölkədən köməkli istəyəm. Mənzil, sığınacaq istəyəm ki, başımı girəliyim, oturum orada yatım, durum, dincəlim, öz işimi görüm. Axı, belə olmaz axı. Xahiş edirəm bir daha Mehriban xanımdan və prezidentimizdən. Mənim işimə baxılsın. Mən də Azərbaycanlıyam, mən də bu dövlətin, bu torpağın, bu vətənin oğluyam, mən də can qoymuşam. Özüm də kəşfiyyatçı olmuşam. Yenə deyirəm, budumu kəşfiyyatçıya qarşı hörmət? Budumu Azərbaycan bayrağını yüksəklərə qaldıran bir vətəndaşa, indi isə ikinci qrup əlil olan şəxsa, budumu qoyduqları hörmət? Niyə baxmırlar? Niyə bir sığınacaq vermirlər? Mənim işimə baxmırlar. Məktublar yazırıq, gelin, kimə yazırsınız, yazın. Biz hardan alaq sizə, hardan verək, nətər verək? Var, deyir, geç siz tapın,
Biz sizə verək. Mən kiməm? Mən icra başçısıyam. Birinci mavinəm. Mən tapam, sən maiv verəsən. Yaxşı bilirsiniz siz. Harda ev var, harda nə var, harda sığınacaq var. Bir daha mən üzümü tuturam Mehriban xanımla və prezidentimiz İlham Əliyevdən. Artıq dərəcədə xahiş edirəm. Mənim işimə baxılsın. Mən çöldə qalmışam. Mənə bir sığınacaqla təmin olunması barədə bir köməklik olunsun.